Vitiligo bədəndə solğun ağ ləkələrin yaranması ilə müşahidə olunan uzun müddətli xəstəlikdir. Buna səbəb dəridə olan melanin pigmentinin çatışmazlığıdır. Xəstəliyin müalicəsi çətin olsa da mümkünsüz deyil. Vitiligo xəstəliyi el arasında ala xəstəliyi adı ilə tanınır. İnsanların dərisində, üzlərində, əllərində səbəbsiz yerə ağ rəngdə ləkələr əmələ gəlməyə başlayır. Yaranma səbəblərinə gəldikdə isə birinci səbəb stres faktorudur. İkinci səbəb hər hansısa bir autoimmün xəstəliyinin olmasıdır. Üçüncü bir səbəbi antioksidant nəzəriyyədir. Yəni orqanizmdə oksidləşmə prosesləri düzgün getmir. Dördüncü bir səbəbi də genetik faktorudur. Xəstəliyin yaranma və ən başlıca səbəblərindən biri də stres faktorudur. Sinir sistemində problemi olanlar müalicə zamanı həssas və riskli hallardan uzaq durmalıdır. Stres orqanizmimizdə müəyyən digər xəstəliklərin yaranması üçün əlverişli şərait yaradır. İnsanlarımız hazır olmadığı vəziyyətlərlə üzləşdiyi üçün o onlarda stres, gərginlik, aşırı dərəcədə yüklənmələr yaradır. Stresli vəziyyətlərdən uzaq durmaq üçün çalışdığımız qədər ilə özümüzü yaşadığımız gündəlik rejimə, həyata adaptasiya etməyimiz çox önəmlidir. Müalicə üsullarının seçimi fərdi olaraq pasientin yaşından, digər xəstəliklərin olub-olmadığından, xəstəliyin mərhələsindən, ləkələrin yerləşməsindən asılıdır. Müasir təbabət bu xəstəliyin müalicəsində müxtəlif preparatlar və metodlar təklif edir. Vitiligo xəstəliyini bütün dünyada qəbul olunduğu kimi ən son metodu olan ultrabənövşəyi şüalarla müalicə edirik. Bu şüalar selektiv 311 nanometr diapazondadır və dəriyə heç bir zərəri yoxdur. Müalicə prosedurları ilə həm xəstəliyi dayandırmaq mümkündür, həm də müalicə edib sağaltmaq mümkündür. Vitiligo xəstəliyi olan insanların pəhrizində tərkibində C və B vitaminləri, sitrus meyvələri, biber, pomidor, kartof, kələm, itburnu, qaraciyər, qarabaşaq, süd və süd məhsulları, yumurta, balıq, mis mikroelementi olan qida məhsulları, yəni pendir, nuxud, qoyunun qaraciyəri böyük yer tutmalıdır. Aynur Arslan, Arif Məmmədov, Emil Tağıyev, Tili Səhər.